Ermənistan işğaldan əvvəl Şuşa şəhərində olan 17 məsciddən 16-sını dağıdıb. Yalnız bir məscid tolerantlıq nümunəsi kimi saxlanılıb və İrandan olan mütəxəssislərin vasitəçiliyi ilə onu İran məscidi kimi təqdim etməyə cəhd göstərilib. Bunu Prezident İlham Əliyev Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçıları Şurasının videokonferans formatında keçirilən iclasındakı çıxışında deyib. Dövlət başçısı işğal edilən ərazilərdəki evlərin söküldüyünü, daşların Ermənistan və İranda satıldığını da diqqətə çatdırıb.